qalırıq ha. Mən səhnədə, bu aşağıda elə bir üzbəyir. Mamıcıq, bu sözə ihamı pincin. Xəşə, bu sənə pincin. Burada Flora xanım qızı haqqında danışdı. 2-3 nəfər istəməyə bilər məni. Amma danışan xanım sənətkardır. Bravo, bu böyüklüyə görə, bu ürəyə görə sizə təşəkkürümü bildirirəm. O sənətkardır, ola bilər ki, bizim münasibətimiz heç mən öləncəndə olmasın, amma sənətkara qeyri bir söz demək günahdır. Ədalətli bir insanam. O ki, qaldı xanımın qızına, o qız məni doğrudan da, xoşbaxt olsun onun evladı, o məni doğrudan da çox istəyir, mən onu çoxdan bilirəm. Zaur. Allah onu xoşbaxt eləsin. Amin. O da anasının bir balasıdır. Xoşbaxt olsun. Canım üçün mən onun evladına xoşbaxtlıq arzu edirəm. Çox sağ olun, təşəkkür edirəm. Özünə də cansağlıq arzu edirəm. Aha. Bax, ola bilər ki, ölənəcən mən onunla danışmayacağım. Amma cansağlıq arzu edirsiniz. O, yaşasın. Niyə də yaşamasın? Qoy o yaşasın. Onun sənəti böyükdür. Onun səs diapazonu çox böyükdür. Onun səs diapazonu qədər xanım müğənnilərində heç kəsdə yoxdur. Mən bunu açıq deyirəm. Yox, yox. Nüşabə də hər zaman deyir ki, mənim ürəyim böyükdür. Amma bizimki tutmadı da, indi tutmadı. Qismət. Allah hamımızın canını sağ eləsin. Ona görə ki, ikisi də şir bürcüdür. İki poçun yox, iki şirdir. Şirin də sortlar var da, mənim. Mən buraya qalışmam. Bir qara siyahdasınız, hamısınız. Mən Allah hamımızın canını sağ eləsin. Amin, amin. Hər bir kəsə can sağlığı versin. Heç kəsi sənət nümayəndələrini, heç kəsə möhtac eləməsin. Biz ümumiyyətlə, valla tam səmimi söylürəm, İlhamə xanım, sizə təşəkkürümü bildirəm bu gözəl ürəyə görə. Mən ona görə xoşbəxt aparıcıyam ki, və biz ona görə, bizim komanda ona görə xoşbəxtdik ki, biz sənətkarları çəkə bilirik. Onlar bizim verilişimizə çəkilir. Keçən dəfə İlhamə xanıma da söylədim ki, sağ ol, mənim təklifimi qəbul elədiniz. O da mənə söylədi ki, Zaur, sən hər zaman yaxşı verilişlər hazırlamısan, aparmısan, sizin komanda ümumiyyətlə yaxşı verilişlər hazırlayıb və qeyd elədi ki, sənin Zeynəb Xanlarova ilə olan verilişinə də baxmışam. Baxmışam mən.